Onda başladı. Yavaş yavaş başladı və başlayırıq. Biz bu kataloqumuzdan bilirik ki, 11-ci kataloq artıq gəlir, 10-cu kataloq bitmək üzrədir və 11-ci kataloq gördüyümüz kimi, yəni üz qabağından da göründüyü kimi yeni gün və gələcək haqqındadır. Gələcəyimizə yönəlmiş bir kataloqdır və bu kataloq bizim Oriflame'in 55 illiyinə həsr olunmuş bir kataloqdır ki, hansında ki, əgər siz direktorlar banketində olmuşsunuzsa, orada bir möhtəşəm bir video rolik var idi ki, onu əlbəttə ki, biz paylaşacağıq sizinlə də hər birinizlə və siz də görə biləcəksiniz və biz gələcəyi necə görürük? Yalnız və yalnız sizlərlə birlikdə, yalnız və yalnız yeni uğurlarımızla, yeni nailiyyətlərimizlə, yeni məqsədlərimizlə və əsasən də, xüsusən də bizim üçün vacib olan bizim brand partnyorlarımızla yan-bayan, yanaşı, birlikdə, bir yerdə, belə deyək. Və o igid elan gəlir və bu katalogda bizdə nələr təqdim olunur, hansı məhsullar var və hansı aktivliklər eləyə bilərik, o haqda danışacağıq. Rekrutlarımızı nə artırırıq, məhsuldarlığımızı, aktivliyimizi, hansı təkliflərimiz var, hansı endirimlərimiz var, hansı yeniliklərimiz var, hansıları ki təqdim eləyə bilərik və bununla da biz uğur qazana bilərik və öz, belə deyək, planlarımızı doldura bilərik, planlarımızı yerinə yetirə bilərik. Bu haqda da bu kataloqdan danışacağıq və başlayırıq əlbəttə ki kataloqun yenilikləriylə və yeniliklərimizdən başlayaq. İlk öncə biz başlayaq bizim şəhər üçün, xanımlar üçün çantasından, kürək çantasından, hansı ki bizdə gördüyünüz kimi, şəkildən də göründüyü kimi gələcəyə, belə deyək ki, gələcəyə yönəlmiş bir xanımın istəklərini nəzərə alaraq, bir səyahətə hazırlaşan bir xanım üçün nəzərdə alınaraq yaradılmış bir çantadır ki, hansı ki mən indi sizə bax buradan belə görsədim, gördüyünüz kimi həcmi yetərincə böyükdür, özü çox böyükdür və həqiqətən də çox gözəl bir məhsuldur. İçindəki bu rəngarənglik də mənim çox xoşuma gəlir, mən misal üçün çox bəyəndim və bu kataloq üçün, daha doğrusu belə deyim də ki, bu ay mənim ant günüm olduğu üçün, daha doğrusu növbət ay mənim ant günüm olduğu üçün artıq hər kəsə demişəm ki, kimsə mənə hədiyə almaq istəyirsə, ofisdən kimlərsə mənə hədiyə almaq istəyirsə, məhz bu çantanı mənə hədiyə eləsinlər, çünki həqiqətən də çox gözəldir, yetərincə böyükdür və özünüzlə götürə biləcəyiniz hər nə istəsəniz yerləşəcək dərəcədədir. Əlavə burada da cibi vardır, hansı ki zəncir bəndlidir. Əlbəttə ki, içində də əlavə zəncir bəndli cibi vardır ki, hansı ki bizim üçün, xanımlar üçün nə qədər böyük çanta olsa bir o qədər yaxşıdır. Hər birimiz bunu bilirik və bunu biz endirimli qiymətlə əldə eləməyə şansımız vardır ki, biz katalogun 50 manatlıq, 50 əzərlik sifariş yerləşdirdiyimiz zaman bu məhsul bizə cəmi 44 manata gəlir. Lakin belə deyək ki, İndi hal-hazırda sizə irəliləyən dəqiqələrdə danışacağım təkliflərlə görəcəksiniz ki, həqiqətən də bu 50 azərlik sifarişləri yerləşdirmək və indirimlərdən yararlanmaq, aksiyalardan yararlanmaq çox asan olacaq. Ona görə də keçirik növbəti yeniliklərimizdən biri The One Stockholm seriyasına aid olan bizim dörtlü möhtəşəm yeni, belə deyim, dörd çalarda təqdim olunmuş göz gövdələrdir ki, hansı ki ayrı-ayrılıqda bizim qarşımızdadır. İndi mən sizə onları da göstərəcəm. Hər birinin rəngi, hər birinin çaları çox gözəldir. Gəlin mən bax belə canlı-canlı sizə göstərim ki, siz görə biləsiniz ki, necə incə, zərif bir rənglərdir və gündəlik və yaxud da ki, hər hansısa bir ziyafət makyajı üçün ideal bir məhsullardır, ideal bir göz kölgələrdir. Hər birini ayrı-ayrılıqda sizə təqdim edirəm. Hər birisini ayrı-ayrılıqda sizə göstərmək istəyirəm ki, görə biləsiniz ki, hər növ, hər rəngdə, hər çalarda göz makyajı yaratmaq üçün ideal olan bir məhsuldur ki, özünüzə uyğun dörtlüyü seçə bilərsiniz. Yəni siz necə istəyirsinizsə, öz makyajınızı necə görürsünüzsə, kimlərsə daha çox, belə deyim, qızıl gül rənglərini çox sevir, kimlərsə daha çox boz və qəhvəyi rəngləri daha çox sevir, kimlərdə isə daha çox yaşıla meyillilik var. Misal üçün, yaşıl rəngdə xoşlayırlar makyajımızı. İndi bir saniyə bunu da açım, dəqiqliklə sizə göstərim ki, siz görə bilərsiniz ki, burada həm donuq və parıltılı çalarlar var ki, donuq kölgələrimiz də var. Yəni bildiyimiz mat dediyimiz
göz kölgeler var. Hem de parıltılı vardır ki istənilən növdə istədiyiniz kimi bir makyaj yaratmağa sizə köməkçi olacaqdır ki, əlbəttə ki, endirimdən gəlmişdir. Endirimlərdən yararlanın və belə deyək ki, bizim üçün, bir xanım üçün bir dənə göz kölgəsi paleti azlıq edir. Ona görə də endirimdən gəlir və siz həm qənaət etmiş olursunuz, həm də yeniliyirsiniz, həm də ki, belə deyək ki, həqiqətən də möhtəşəm bir məhsuldur ki, hansının ki pigmentasiyası, hansının ki teksturu, hansının ki yayılması, davamlılığı həqiqətən də yüksəkdir və bunu əldə eləməyə dəyər. Ondan da əlavə olaraq tərkibində olan arqan yağı və vitamin Y əlbəttə ki, bizim gözlərimizə qulluq edir, gözlərimizin yaşlanmasının qarşısını alır və zərər vermədən biz özümüzü gözəlləşdirə bilərik, belə deyək. Yəni, bu cür onu təqdim eləyək, həm də ki, həqiqətən də onu belə təsdiqləyən bizim kliniki sınaqlarımız vardır ki, mütləq və mütləq onlar haqqında da danışaq. Növbəti yeniliklərimizdən biri, daha doğrusu növbətisi, gördüyünüz həmən bu şirin həzlə gələn və bizim yeniliyimiz olan All Sweet, Dulce de Leche ətridir ki, bir çoxları sevəcək, bir çoxları sevməyəcək, amma dəqiq deyə bilərəm ki, heç kəsə biganə qoymayacaq bir ətirdir ki, biz bəzilərimiz çox şirin ətirləri xoşlayırıq, bəzilərimiz şirin ətirləri qəti xoşlamırıq, lakin bu, həmən bu ətrin möhtəşəmliyini heç cürə, belə deyək, soldurmur. Heç cürə ondan imtina etmək olmur və bunun ətri, bu ətrin adı artıq bir çoxlarınıza məlum olan İspan bir südlü karamelindən götürülmüşdür. İspanyada belə bir şirniyyat vardır ki, adı Dulce de Leche. Qismət olarsa, əgər nə vaxt İspanyada olsanız, mütləq və Dulce de Leche-ni sınayın, dadına baxın. O belə deyim, belə qəribə bir südlü karameldir. Bəlkə də bir çoxlarınız bilərsiniz, bu Karofka kafetləri var idi. Haradasa dadı onu xatırladır və bunun da qoxusu çox şirin də olsa çox dayanıqlıdır. Bizdə, yenə deyirəm, ofisə bu ilk gəldikdə şirin sevən ətirlər, kim ki şirin ətirlər sevir, dərhal vuruldu bu ətirə. Çünki ətir çiçək iyi gəlir, ətirdən kirşan iyi gəlir, ətirdən şirniyyat iyi gəlir, ətirdən darçın iyi gəlir. Əgər bilirsinizsə, o darçınlı bulkalar var ki, hansının ki belə qoxusu insan bir gəlinə qoymur da, insan daim onu inləmək istəyir və vanilin ətri və əlbəttə ki, bu şirinlik həqiqətən də sevsəz də sevməsəz də amma möhtəşəm bir ətirdir ki, endirimdən bizə təqdim olunmuşdur. Əgər siz de şirin ətirləri, yay ətirlərini sevirsinizsə, məhz bu ətiri sizə məsləhət görə bilərəm ki, dayanıqlılığı möhtəşəmdir, ətri möhtəşəmdir. Sınayın, bir gəlinə qalmayacaqsınız. Və keçirik bizim növbəti ən sərfəli təkliflərimizə. Ən sərfəli təkliflərimiz isə biz bilirik ki, bütün ailə üçün olan məhsullar hər kəs üçün olan bir məhsullardan gəlir və biz davam edirik və başlayırıq əsas dəstimizdən. Birlikdə daha sərfəli gələn bu dəstimiz. Üzümüz üçün maska, əllərimiz üçün maska və suya davamlı bizim tuşumuz, hansı ki artıq Ancolor'un əfsanəsidir, hansı ki Ancolor'un bestselleridir və mütləq və mütləq hər kəsin seçimi olan bir Big Lash maskaradır ki, bir çoxlar artıq sınayır və bir çoxları sevib. Kimlər sevirsə yazsın mənə bu haqda chatda. Yəni 55 illiyi davam etdirərək biz əfsanəvi məhsulları birlikdə yığaraq bir dəst yaratmışıq ki, həm üzümüzü nəm səviyyəsini qoruyaq, həm əllərimizin nəm səviyyəsini qoruyaq. Yəni gördüyünüz həmən bu Swedish Spa, bilənlər bilir ki, bu maska necə bir maskadır və həqiqətən də onun ətri, onun qoxusu və onun təsiri əlimizə nə dərəcədə yüksəkdir və nə dərəcədə gözəldir. Beləcə də kipriklərimiz haqqında artıq danışdıq ki, artıq sizə məncə ehtiyac yoxdur və bu dəst məncə ən sərfəli qiymətlə gələn dəstlərdən biridir ki, bu kataloq mütləq və mütləq yararlanmaq lazımdır və hətta mən sizə belə bir məsləhət verim ki, siz əgər referral linkinizi yaradırsınızsa, mütləq və mütləq
almaq lazımdır adı altında bir referral linki yaradırsınız. Almaq lazımdır referral linkinizə məhz bu dərsləri və ən sərfəli təklifləri daxil edirsiniz və inanın mənə ki, heç kəs bir gəni qalmayacaq. Kimsə o kataloqdan nəsə seçimi olacaq və mütləq ki, sizin bonus ballarınızı toplamağa və sizin satışlarınızı etməyə kömək edəcək. Məncə bundan da əlavə gördükdə ki, belə bir sərfəli təkliflər var. Artıq qoşulmaq istəyənlər də daha çox olacaq. Çünki bilirik ki, artıq onlayn satış dövrünə keçirik və heç kəs öz vaxtını mağazada keçirtmək istəmir. Biz o vaxtı özümüzə sərf eləmək istəyirik, öz inkişafımıza, öz təhsilimizə, ümumiyyətcə özümüzə sərf eləmək istəyirik. Ona görə də bizim üçün onlayn satış ən belə deyək də ən yaxşı vasitədir bizim üçün, bizim ən güclü arqumentimizdir hər bir söhbətdə, hər bir dialoqda ki, onlayn satış hal-hazırda ən boom bir səviyyədədir. Ən çox belə deyək də ən parlaq bir vaxtlarını yaşayır. Çünki bundan sonra artıq başqa cür alış-veriş təsəvvür eləmək biraz çətindir. Biz artıq öyrəşmişik hətta ki, paltarlarımızı belə sadəcə olaraq biz bədən ölçülərimizi bilərək onlayn satış edirik. Eləcə də məhsullarımız isə həmişəki kimi möhtəşəmdir və İsveç keyfiyyəti ilə təqdim olunmuş məhsullardır ki, bunlar da həm də bizə dəstlə gəlmişdir və əlavə də olaraq biz dəstləri əldə eləməmişdən də əlavə ki, siz həm də biznesinizi artıra bilərsiniz və bununla da özünüz üçün pul da qazana bilərsiniz. Niyə də yox, yaralananlar məncə çox olacaq. Keçirik növbəti bizim sərfəli təkliflərimizə. Əlbəttə ki, bu yayın bestselleri və bir çoxlarının sevdiyi və lastingsing tonal əsaslardır ki, hansı ki bizə indirimlə gəlir, həm də yüksək indirimlə gəlir, hətta 50%-dən çox indirimlərdən gəlir. Nəyə görə 50%-dən çox? Çünki bu il bizim 55 illiyimizdir, ona görə biz özümüzə az indirim icazə verə bilmərik. Yalnız və yalnız yüksək və yalnız və yalnız sizin üçün nəzərdə tutulmuş hər bir şey sizin, bizim brand partnerlarımıza olan verdiyimiz dəyəri görə bilməyiniz üçün ancaq və ancaq yüksək və yüksək indirimdə. Və eləcə də bu everlasting, siz bilirsiniz ki, tonal əsası seçmək biraz çətin olur, lakin mənim sizə məsləhətim bir məhsul üzrə mütəxəssis kimi siz əgər bu məhsulu alırsınızsa, xüsusən də bu indirimli qiymətlə, yəni mən həmişə qeyd edirəm, amma indi bir daha da qeyd eləmək istəyirəm ki, burada göstərilən indirimli qiymət sizə gələn 23% indirim əlavə olunmadan, yəni kataloq qiymətlə gələn, siz əlbəttə ki, əldə elədikdə daha da sərfəli qiymət əldə eləyəcəksiniz. Ona görə ikisini birdən götürün və əgər kimsə tonal əsas almaq istəyirsə, kimsə tonal əsas ehtiyacı varsa, mütləq və mütləq ikisini götürsün. Ən tündünü və ən açıq rəngini, çünki yay dövründə bizim günəşlənmə dərəcəmiz dəyişir. Dəyişə bilir, kimsə biraz daha çox bronzlaşır, kimsə biraz daha az və ona uyğun olaraq siz o iki rəngi miksləyərək özünüzün ideal tonunu əldə edə bilərsiniz, ala bilərsiniz və ondan da əlavə olaraq yaydı, günəşdən bilirik ki, qorunmağımız mütləqdir. Burada da SPF 30-umuz bizə təqdim olmuşdur ki, tərkibində SPF 30 vardır ki, özümüz əgər biz gündəlik SPF-dən istifadə edirsinizsə, o ayrı, o da bir əlavə bizim köməkçimizdir, amma bəzi xanımlarımız var ki, SPF-dən, təmiz SPF-dən istifadə edəmirlər, ona görə də bunun tərkibində artıq SPF-i var və belə deyək, heç bir narahatçılığa, heç bir izdihama ehtiyac yoxdur, sadəcə olaraq bunu əldə edərək və bu məhsuldan istifadə edərək SPF-də günəşdən qoruna bilərsiniz, dərinizi qoruya bilərsiniz, həm də ki, dərinizi həm qoruya bilərsiniz, həm də qidalandıra bilərsiniz. Düzgün deyim ki, hər kəs mən düzgün başa düşsün, həm dəriyə, həm də havaya uyğunlaşan tonumuz. Növbəti bizim təklifimiz, əfsanəmiz, abidəsi qoyulan bir əfsanəmiz, 5-i 1-də Wonderlash tuşlarımız, hansının ki, həm klasik, həm də suya davamlı versiyaları hər birisi indirimdən gəlmişdir, özdə yüksək indirimlərdən gəlmişdir.
47% burada göstərilməsinə baxmayaraq, məncə hətta ondan da yüksək bir endirimlərimiz bizə təqdim olunmuşdur ki, yaralanmağa tələsin, almaq lazımdır. Bunu da mütləq referral linkinizə daxil edin ki, əldə edən şəxslər görsünlər ki, almaq lazımdır kateqoriyasında bizdə nə qədər məhsul təqdim olunmuşdur və hər zövqə, hər istəyə, hər bir tələbata uyğun məhsullarımız vardır ki, hamısı da endirimdən təqdim olunmuşdur. Daha sərfəli, daha qənaətli. XXL rəzmlərində bizim duş gellərimiz gəlmişdir ki, artıq bir çoxların sevimlisi, mənim şəxsən ən sevdiyim bu Kamçatka seriyasıdır ki, o ətri mən heç nəyə dəyişmərəm. Bilmirəm niyə, məhz ondan mən ilham alıram, məhz o duş gelini mən ən çox bəyənirəm. İndi də XXL rəzməri bizə indirimdən gəlir ki, daha sərfəlidir, onu da əldə eləməyə tələsək və mütləq qeyd eləyək, referral linkimizə bunu da əlavə eləməyi unutmayaq. Əlbəttə ki, bizim keçən kataloqumuzun yeniliyi olan Nordic Waters. Nordic Waters da endirimlə gəlmişdir. Keçən kataloq olduğu kimi bu kataloq da əlbəttə ki, bizə gəlir indirim və yanında olan hədiyyələr. Gördüyünüz kimi artıq bu ətri, bir dənə bu ətri alaraq siz həm göz qələmi əldə edirsiniz hədiyyə olaraq, həm Wonderlash 5-i birində suya davamlı versiya tuşumuzu əldə edirsiniz. Ola bilsin ki, klasik versiya da olsun artıq. Baxacaq və artıq bu 54 AZN-lik sifarişi yerləşdirdikdə bir tək bu ətri əldə elədikdə siz çantamızı həmən bax bu gözəllikdə olan bu çantamızı 44 manata əldə eləmək şansınız var. 44 manat 90 qəpiyə deyəsən. Əgər səhv eləmirəmsə 44 manat 90 qəpiyə əldə eləmək artıq daha rahatdır. Yəni bir məhsulla bütün planınızı doldurmaq, ballarınızı toplamaq və endirimlərdən yararlanmağa artıq buradan başlayırsınız. Məncə möhtəşəm bir təklifdir. Yararlanmağa tələsin və kişilərimizi də unutmuruq ki, kişilərimiz üçün də əlbəttə təqdim olunmuşdu. Onlar üçün də hədiyyələrimiz vardır ki, belə deyək de, artıq iki bu məhsulu əldə elədikdə siz 70 bebeniz hazırdır və bundan da qabaq təqdim elədiyimiz bizim yeniliklərimiz, bizim sərfəli təkliflərimiz, hansının ki, böründə bir daha bir hədiyyəsi gəlir və endirimi vardır. Bizim dəstimiz, hansı ki artıq üçü birindədir və daha sərfəli qiymətə gəlir və hamısı bunlar sizin ballarınızı toplamağa, daha belə deyim, az sərmayə ilə daha çox balı toplamağa, daha tez balı toplamağa və daha tez sərfəli təkliflərdən yararlanmağa köməkçi olacaq bir alətlərdir ki, bunlardan da mütləq və mütləq istifadə edin. Nordic Water haqqında bir dənə onu qeyd edeyim ki, bu bizim Üzür istəyirəm. Ah, ətir qarderobumuzda ilk xanımlar üçün su notlu ətirdi, aqua ətirdi ki, bundan öncə kişilərimiz üçün var idi, amma xanımlarımız üçün elə bir ətirimiz yox idi və artıq o da yaradıldı və mən sözüncü kişi ətirini daha çox bəyənirəm, nəinki xanım ətirini, çünki kişi ətiri mənim üçün daha sərin, daha yumuşaq, amma qadınlarımız üçün olan da ətir çox təravətlidir. Sınayanlar bilir, məncə bir çoxları kimlər ki, tədbirdə olmuşdu. Məncə iyunun 5-i bəli, tədbirdə olan şəxslər, forumumuzda olan şəxslər artıq onun qoxusunu bilir. Bilənlər varsa yazsınlar mənə çata. Mənə həqiqətən de sizin fikirləriniz çox maraqlıdır. Ona görə də kimin nə fikri varsa bu ətirlər haqqında, kimlər ki sınayıb, kimlər ki əldə edib, yazın mənə. Mütləq bu təlimin sonunda baxacağam, hamısını cavablandıracağam. Artıq bizim əfsanəmiz, növbəti əfsanələrdən birimiz, yəni 55 illiyə həsr olunduğu üçün ancaq və ancaq dillərdə dastan olmuş məhsullarımız bizə endirimdən gəlmişdir. Bu da Excite for Him. Sizə bir şey qeyd edeyim ki, öncələr bizim ətrimizin adı başqa cür idi. Yəni hər kəs bilir ki, Excite by Dima Bilan idi, amma bu ildən artıq bizim ətrimin adı sadəcə olaraq Excite-dir. Bunu nəzərdə saxlayın və təqdim elədikdə də o cür təqdim edin. Adımız artıq dəyişib, amma keyfiyyətimiz və ətrimiz əlbəttə ki, dəyişməyib. Ona görə də yararlanırıq, endirimlərdən yararlanırıq, endirimlərdən istifadə eləyirik və mütləq və mütləq almaq lazımdır. Kateqoriyasına daxil eləyirik, öz satışlarımızı artırırıq. Xüsusən də bu növ endirimdən bu məhsul çox nadir hallarda gəlir, bilənlər bilir.
Növbəti bizim endirimimiz, hər kəs üçün olan kateqoriya La Fnece seriyamız. La Fnece seriyasının sabunları mənim şəxsən ən sevdiyim. Burada bax bu moruqlu nanəlidir, hansı ki ətrinə, qoxusuna bir sözlə bayılıram, çox sevirəm. Daim istifadə edirəm, özü sevərəkdən istifadə elədiyim bir hesabındır. Bunlar da endirimdən gəlmişdi və ümumiyyətlə sizə La Fnece seriyasında olan yeniliklər haqqında danışmaq istəyirəm. Gəlin mən sizə buradan belə göstərim kimlər ki dezodorantlardan istifadə etmək istəməyən şəxslər. Bilirik ki siz talklardan istifadə edə bilərsiniz. Bədən üçün talklarda ideal bir seçimdir. Onlar da bizdə yenilənmiş versiyada gəlmişdi. Gördüyünüz bu çiçəkli, lavandalı və bu isə bizdə gəlir sandal ağacı və vanilli olan talklarımızdır. Talkların istifadəsi haqqında ümid edirəm ki bilirsiniz, amma bilmirsinizsə ümumiyyətcə bir təkrar olaraq sizə qeyd edeyim ki, duş qəbul elədikdən sonra, bədəni quruladıqdan sonra, əgər siz dezodorant istifadə eləmək istəmirsinizsə, sadəcə olaraq bu talkdan bədəninizə sürtə bilərsiniz. Bütün belə deyək, tərləyən zonalar, qol altı, boyun, əlləriniz və yaxud da ümumi bütün dərinizə çəkə bilərsiniz. Çox nazik bir qatla dərinizdən xoş ətir gələcək və tərin qarşısını alacaq bir məhsuldur. Talkın belə deyək də bizim məşhur prisipkalardan yəni hər kəsin tanıdığı bildiyi prisipkadan fərqi odur ki, bunun tərkibində dərini qurudan vasitələr yoxdur və bu 100% təbii bir məhsuldur ki, hansı ki qoxusu, ətri çox zərif və incədir və gün ərzində üzərinizdə qalır. Artıq seçim sizindir, istəsəniz istifadə eləyə bilərsiniz, yenilənərək gəlmişdi. Mənim şəxsən ən xoşuma gələn bu sandaldır, mən bunu bəyəndim, amma bütün ofis nədənsə lavandanı bəyəndi. Əgər sərin ətirlər sevirsinizsə, lavandaya müraciət edə bilərsiniz, çiçəklidirsə, əgər həmən bu bizim çiçəkli versiyaya müraciət edə bilərsiniz və yaxud da ki, daha neytral sandal ağacı ətirlilərə də müraciət edə bilərsiniz. Artıq necə istəyirsiniz, əgər siz dezodorantlardan imtina edirsinizsə. Növbəti bizdə gəlir Pure Skin. Bizim daha gənc, daha hələ özünü formalaşdırılmamış bir dəri üçün nəzərdə tutulmuş seriya. Pure Skin seriyasında da bizim yenimiyimiz vardır ki, bu həmən bu gördüyünüz sabundur tərkibi. Tərkibində qırmızı gil vardır ki, hansı ki təbiidir və dərinizdə olan iltihab və səpgilərə qarşı nəzərdə tutulmuşdur. Mən bunu çox bəyəndim. Artıq 2 həftədir ki, sınıyıram və həqiqətən möhtəşəm bir məhsuldur. Dərinizdə olan bütün səpgilər ideal şəkildə quruyacaq, töküləcək, lakin dərinizdə siz qəti quruluq hiss eləməyəcəksiniz. Düzgün istifadəsi zaman heç bir problem yaratmır. Üzünüzdə olan artıq səpgilər nə varsa, qurutmağa ehtiyacı gördüyünüz nə varsa, bunu mütləq şəkildə tövsiyə edirəm. Daha doğrusu tövsiyə edirəm. İstənilən yaş kateqoriyası insanlar üçün istifadə eləyin. Həqiqətən də peşman olmayacağımız bir məhsuldur. Lakin bundan da əlavə digər bütün Pure Skin seriyası bizə indirimdən gəlmişdir. Hər birisinə xüsusi indirimlə təqdim olunmuşdur və 2 Pure Skin məhsulunu aldıqda hər birisi xüsusi qiymətə gəlir. Yəni 2 ədəd hərəsindən aldıqda hər birisini sizə indirimdən təqdim olunur və burada hansı məhsullar istisna olmaqla burada göstərilmişdir. Və əgər biz təmizlikdən danışırıqsa, biz bilirik ki, saçlarımız daha çox bizə maneçilik törədir və bu kataloqda daha bir yeniliyimiz var ki, həmən bu saç bandıdır. Çox yumşaq, çox zərif, çox incə, rənginə möhtəşəm olan bir saç bandıdır ki, üzümüzü yuduqda saçlarımız bizim üzümüzə tökülməsin deyə saçlarımıza taxırıq, üzümüzdə adi abadok kimi, yəni loru dilləndirsək, abadok kimi taxırıq baxışımıza, saçımızı arxaya edirik və özümüzü başlayırıq təmizləmədən. Sonra tonlaşdırırıq Pure Skin toniki ilə lazım gələrsə üzümüzə losyon tətbiq edirik və yaxud da ki, gördüyünüz bu kiçik geldən istifadə edirik ki, hansı ki nöqtə bə nöqtə qurudur.
ve mesameler küçüldür artık derdi olan probleme uygun olarak. Ama bilirik ki bu xüsusən yeni yetmənlər üçün nəzərdə olsa, nəzərdə tutulmuş bir seri olsa da hər kəs istifadə edə bilər. Xüsusən də endirimlərdən yararlanmaq üçün və kiminsə əgər dərdə bir problemi varsa, onlar üçün də yönəlmiş bir seriyadır ki, məncə möhtəşəm bir təklifdir, yararlanın kim istəyirsə. Tak, keçək növbətiyə və bizim kiçik gördüyünüz həmən bu 8 millilik olan mini ətirlərimiz. Ətirin tam versiyasını mən artıq qeyd etməmişəm ki, üzərimizdə gəzdirmək çətin olsa da, onun kiçik versiyasını gəzdirmək və gün ərzində tərəvətlənmək hər kəs istəyir və belə deyək, 7-sini də almaq istəyən varsa, 7-sini də ala biləcək bir qiymətdədir ki, tam özünüz üçün bir qarderob yaradırsınız, kiçik bir qarderob yarada bilərsiniz, çox endirimli qiymətdə hər növ ətriniz var, hər birisindən sınaya bilərsiniz, özünüzün hansı, bugün özünüzü siz ola bilərsiniz ki, divine hiss edirsiniz, növbəti gün siz özünüzü eclat femme weekend hiss edirsiniz, səhərsi günü isə artıq hər hansısa bir tədbirdə siz Jordan Nicole sensasız və hər birisinin əldə olunması sizin öz obrazınızı yaratmağınız üçün köməkçi olacaq bir minnətdarlığınızdır ki, bunlar da endirimdən gəlmişdi. Təkliflərimiz davam edir. Saçlarımıza aşiq olmaq üçün isə bizə Elio seriyası kömək edəcək ki, hər birisi endirimdən gəlmişdi. Tərkibində olan 6 təbii yağdan ibarət eliksir vardır. Artıq keçən il belə deyə bir boom effekti yaratmış şampun, kondisioner və maska. Sizə kiçik bir sirr açım ki, bu maska yeganə maskadır ki, mənim saçlarıma düşür. Mənim saçlarım çox dolaşandı, hədsiz dolaşan bir saçlarım var ki, heç cürə mümkün deyil. Lakin bu maska saçlarıma ideal, belə parıltı, ideal onlara hamarlıq bəxş edir ki, mənə saçlarımı daramaq bu maskadan sonra çox rahatdır. Mənim saçlarım isə çox nazik saçlarım var, tez yalanan saçlarım var. Buna baxmayaraq bu maska öz funksiyalarını %100 yerinə yetirir, həm də ki, endirimdən gəlir, mütləq yararlanır. Orta sifarişlərimizi artırırıq. Hansı kateqoriyalarının? Əlbəttə ki, yüksək bağlı kateqoriyalarımız Norhin və Navit seriyası ilə. Gəlin ilk öncə keçməmişdən qabaq. Yox, ya da gəlin birinci Navit seriyasından danışım. Sonra sizə mən göstərəcəm Norhin'in yeniliyi bu kataloqun ki, siz canlı-canlı görə biləsiniz. Biz birlikdə elmin gücünə inanırıq və bu səbəbdən də bizim Navajın gecə maskası illərdir bir çoxlarının sevimlisinə çevrilmiş bir məhsuldur. Hər kəs bilir onun effektini və biz hətta bəzən zarafatlaşırıq ki, biz bu formulu qədim Maya qəbilələrindən uğurlamışıq. O gözəllik sirrini bizə məxsusdur, biz onlardan uğurlamışıq və Şirəli bəy zəhmət, Şirəliyeva, üzr istəyirəm. Çox xahiş edirəm, səsi açmayın. Və biz bu sirri mayalardan uğurlamışıq və özümüzdə tədbiq edirik. Bəs bu səbəbdən də Ariflamin bütün xanımları, bu maskanı istifadə edən bütün xanımlar belə deyə də elə bil ki, cadılanmış kimi bu məhsulu sevir, daim istifadə edir. Yenilənmək istəyən hər bir kəs bu maskadan əldə edə bilər əlbəttə ki, həftədə 2 dəfə istifadəsi yetərlidir ki, dəriniz nəm balansını, belə də qidalandırılma balansını normada saxlasın və tam və tam gözəlliyi ilə sizi sevindirsin hər növ dəri üçün və istənilən yaxşı tədbiq oluna biləcək bir məhsuldur ki, yararlanın, öz planlarınızda, öz biznesinizdə istifadə edəcək bir alətə çevirin ki, həqiqətən də kliniki cəhətdən sübut olunmuş məhsullardır ki, bunların hər birisinin belə deyim də, hər birisinin artıq nəticələri göz qabağında olan və hər birisi sınaqlardan keçmiş bir məhsullardır ki, biz bunları təklif elədikdə çəkiləcək heç bir şeyimiz yoxdur. Əksinə, sübutla əlimizdə olan dəlillərdən gəlirik. Növbəti Navaj seriyasından olan boyun və dekolte liftingi üçün olan məhsulumuz bizim serumumuz. Bilirsiniz ki, bizim
boyun və dekolte bölgəsi də çox haincəsinə bizim yaşımızı bir üzə verə biləcək bölgələrdəndir. Lakin onun qarşısını almaq üçün bizim navigasiyamız vardır ki, o da bizə yardıma gəlir və indirimlərindən siz yararlanırsınız. 92% qadınlarımız təsdiq edir ki, dərimiz daha elastik olur. 90% isə təsdiqləyir ki, xanımlarımız ki, nəzərə çarpacaq dərəcədə artıq bu bölgə, dekolte bölgəsinin və boyun bölgəsinin dərisi yaxşılaşır. Yəni, hər bir şey klinik cəhətdən sübut olunmuşdur. Mən növbəti slayda keçim və əlbəttə ki, VAUM seriyası, VAUM seriyasını sınamayanlar varsa sınasınlar. Bu sizin şansınızda ən azından nümunələri əldə eləmək üçün nümunə dəstəkləmi 1.99 qəpiyə gəlir ki, hər birisi burada təqdim olunmuşdur. Həm bizim AquaBoost gelimiz, həm bizim bu nə idi? Gecə maskamız, bizim bir çoxlarının sevimlisinə çevrilmiş eləcə də mənim highlight effectli primerimiz və eləcə də çalınmış qaymaq teksturlu gündüz kremimiz ki, möhtəşəmdirlər, sınayın. Tam razmeri, tam ölçüdə almamışdan öncə mən sizə ümumiyyətcə məsləhət görərdim ki, ilk öncə nümunələrdən başlayasınız ki, siz başa düşəsiniz ki, hansı məhsul sizindir, sizlikdir, hansı səssizlikdir. Eləcə də bunlar və nümunələr mütləqdir özünüz üçün və yaxud da ki, təklif elədiyiniz şəxslər üçün, satışa həyata keçirdiyiniz şəxslər üçün də mütləq olan bir məhsullardan da ki, nümunə mütləqdir, nümunəni təqdim edirsiniz. İnanın mənə ki, bu sizin satışlarınızı artırmaqda və biznesinizin artırılmasında daha çox effekt verə biləcək bir alətlərdən biridir. Mənlə bugünlük bu qədər. Alətlər haqqında artıq Fidan xanım danışacaq növbəti belə deyək, hissələrdə, növbəti çıxışlarda hansı ki olacaq. Mən sizə Norhin'in yeniliyini göstərməyə söz vermişdim və göstərim sizə ki, nə dərəcədə möhtəşəm olan bir məhsullardır ki, ilk öncə başlayacaq sırğadan. Sırğamız, baxın, bu formadadır. Gördüyünüz kimi əlbəttə ki, çəhrayı kvart. Çəhrayı kvart bilənlər bilir. Kimlər ki, bilmir. Kim bilir, yazsın mənə çatda. Mən isə indi hal-hazırda o haqda danışacağım. Çəhrayı kvart bizdə sevgi, zəriflik, incəlik simvalıdır ki, hansı ki, onu üzərimizdə gəzdirdikdə çox romantik şəxslər, daha doğrusu onlar üzərində, çox romantik xanımlar üzərində gəzdirir. Sevgi axtarışındasınız da, məhz bu daş sizin talismanınız ola bilər. Və eləcə də onun boyun baxısı. Boyun baxısını məncə daha möhtəşəmdir. Çünki onun parıltısını görmək lazımdır. Həyatda görmək lazımdır hətta. Baxın, məncə çox möhtəşəmdir. Çəhrayı ax. Yəni gördüyünüz baxı burada bu çəhrayı. Sonra gəlir şəffaf qaşımız və ortada çəhrayı kvarts. Məncə möhtəşəm bir üçlü alınır və ziyafət geyimini tamamlayacaq gözəl bir məhsuldur ki, mütləq və mütləq əldə eləməyə tələsin. Ən azından özünüzü, kimsə özünü sevindirmək istəyirsə, məhz bu Norkin seriyası ilə sevindirə bilər. Mənlə bugünlük bu qədər. Tak, mən indi isə dayandırıram yazını.